Xoş xəbər, xoş xəbər ardınca gəlir. Dünən burada Fərhad kişinin ailəsi Bərdəlidirlər axı. Bərdədən yardım istəyəndə bir at çəkdilər. Hatırlayırsınızsa həmişə demişəm, aslanın erkəyə kişisi olmaz, bu atalarımızın sözüdür. Burada bəzən qadınlarımız bir çağırışa durub bura gəlirlər. Dedilər ki, Tərgül Bərdəlidən bizim müğənnimizdir, yardım istəyirik, Bərdə elidir, obasıdır. Bizim xanımımız da bunu eşidir. Dünən sadəcə artıq xeyir işə gedirmiş, gələ bilməyib. Amma çox sevdim onu. Amma bugün əlində bir zərf və o səsə səs verməyə gəlib. Xoş gəlib, səfalar gətirib. Gəlin. Çox da gözəl bir xanım, bir el qızımızdır. Tərgül xanım, gəlin, xoş gəlmişsiniz. Sizi görməkdən məmnunam, şadam. Sizin eliniz, obanız orada. Qızları sizinlə görüşmək istəyir. Gəlin, mən birinci zərfi alın. Deyilmi? Çünki mənə lazım olan bu dəqiqə budur. Çox sağ olun. Sonra həmin o görüş anlarını izləyək. Çünki mən tamaşaçıya hesabat verməliyəm. Və beləliklə... Sağ olun, çox sağ olun. Amin. Və beləliklə təşəkkür edirəm Tərgül xanım. Tərgül Bərdəli 500 manat məbləğində iyanə etmiş oldu. Allahım, sənə qurban olum. Heç yadımdan çıxmaz burada Səbuhinin pulu yığılanda. Allahım, sənə sonsuz şükürlər olsun deyə ürəkdən, həm bilmirəm, bağırmağım mı desəm, çığırmağım mı desəm, sevinç hayqırıqları atmağım mı desəm, bugün də onu istəyirəm, ya Rəb, ya Rəsulullah. Və üzümdə artıq gülüş yaranır, ümid artır. Nə olar, ey xeyirxalq insan, dur gəl sən də Xəzərin studiyasına. Dur gəl, bax, Tərgül xanımın atdığı addımdan at. Zəng et, hesabı bağladım de və qoy buradakı bayram coşqusu indiyə kimi 2 qat, 3 qat olsun. Sənə qurban. Mən Allahıma çox sevir və güvənirəm, buyur. Çox sağ ol, Lalə xanım. Xoş gəldiniz bir daha. Çox sağ ol, çox təşəkkür edirəm. Eləcə də salamlayıram bütün hər birini, biz izləyənləri. Mən bir Fərhad bəyə yox, hər birinə kömək istəyirəm, bütün Azərbaycan xalqından. Amin. Allah taala hər birinə dərd verən Allah, hər birinə dərman da versin. Amin. Mən sizə təşəkkür edirəm ki, belə verilişlər yaradıb və hər birinə kömək olursunuz. O boyda yol gələsiz. Özlə müğənni olasız. Bugün də bizim verilişin yekunu ola, milli mətbuat günü, bir avaz burada oxumayasız olmaz. Olar mı canlı-canlı? Olar, olar. O zaman məmuniyyətlə eşidək. Ay dağlar səndə gözüm var, ay məndə dərdə gözüm var. Təşəkkürlər. Təşəkkür edirəm. Səsinizə sağlıq, ürəyinizə sağlıq. İlk dəfədir ki, Fərhad kişi bu qədər ürəkdən gülür. Ellisi gəlib, obalısı gəlib. Allah hər birinin canını sağ eləsin. Təşəkkür edirəm. Və sizə də minnətdaram. Çox sağ olun, çox sağ olun. Ürəyinizə sağlıq. Allah bu gülər üzünüzü efirdən əski eləməsin. Heç biri var. Təşəkkürlər. Gözəl gözü xanım. Minnətdaram və xanımımızı da alqışlarla Tərgül xanımımızı yola salırıq. Bu arada deyim ki, ayağınız da yüngül oldu.